Sumqayıt şəhərində məişət dolantıları poligonunda yanğın baş verib və yanğın böyük bir ərazini əhatə edib. Əməkdaşlarımız da faktla bağlı sözü gedən ərazidə olublar, nələri çəkiblər, nələri lent alıblar, birlikdə izləyəcəyik. Görüntülər kimi ətrafa yayılan iyi də dəhşətlidir. Ərazidə dayanmaq demək olar ki, mümkünsüzdür. Sumqayıtda yerləşən məişət tullantılarının atıldığı poligonda ötən gün baş verən yanğın tullantıların düzgün idarə olunmadığını təsdiqləyir. Koronavirus xəstəliyinin geniş vüsət aldığı bir dönəmdə Sumqayıt ərazisində yerləşən bu poligon ərazisi əməlli başlı xəstəlik mənbəyidir. Çünki bura Sumqayıtdan eyni zamanda Abşeronun bir sıra yerlərindən xüsusi avtomobillərlə zibil gətirilir və bu əraziyə tökülür və insanlar da burada görürsüz var. Onlar da bu tullantılardan nəsə əldə etməyə çalışırlar. Eyni zamanda dünən bu ərazidə bir yanğın hadisəsi də baş verib və hal-hazırda da müşahidə olunur ki, bu ərazidə yanğın davam edir. Havaya geniş tüstü qatı qalxıb. Bəs görəsən bu hadisəni burada törədən kimlərdir? Məhz bu sualımıza sujet bu aydınlıq gələcək. Poligon ərazisinə nəzarət edən Kamal Abbasov deyir ki, istaylarda ərazidə tullantılar öz-özünə alışıb yanır. Poligon ərazisinin çortəbi formada idarə olunmasına gəlincə, poligondur, zibil yeridir bura. Poligondur. Başqa təbii formada. Kör təbii də olsa da, yəni olan yerimiz budur da. Yəni hara aparırsan, yaşayış məntəqələridir, yaxın yerlərdir. Yenə bura əl verəndir. O da ildə bir dəfə görürsən ki, yanır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə deyir ki, Sumqayıt şəhəri ərazisində tüstü və iyi qoxunun yayılması xidmətin əməkdaşları tərəfindən araşdırılıb. Məişət tullantılarının idarə edilməsində qanunvericiliyin tələblərinin pozulduğu üçün poligonun idarə edilməsinə cavabdeh şəxs cəzalandırılıb. Əraziyə baxış keçirilib, həqiqətən də faktlar təsdiqini tapıb, yəni üzərinə düşən öhdəlikləri yerinə yetirmədiyinə görə həmin poligonun idarə etməsini həyata keçirən Sumqayıt Şəhər Təmizlik Departamenti MMC müəyyən edilib və MMC-nin şirkətin direktoru vəzifəli şəxs qismində 4800 manat məbləğində cərimə edilib. Sumqayıt Şəhər Təmizlik İdarəsindən bildirildi ki, ərazidə yanğın yay aylarında təbii səbəblərdən baş verir. Hazırda yanğının tam söndürülməsi üçün ərazidə torpaqlanma işləri aparılır. Gələcəkdə tullantıların idarə olunması məqsədi ilə yeni zavodun inşası planlaşdırılır. Əhməd Məmmədov, Şam İsmayılov, ATV Xəbər.